hoş gördüysen her vakti hayır olsun. Hoş gördüm. Zahmet olmasa özün hakkında biraz daha dışarıdan izleyicilerimiz de tanısın seni. Şensoğuk Çayrı'nın 1998'de verildi. Bahçeyen en ezan kasabasında adam olmuşum. Orta tersiliysen, Ali tersiliysen. Orta tersiliysen. Orta tersiliysen. Nece oldu ki bu muharebede iştirak ederdin? Teklif çağırdılar mı yoksa gönüllü olarak yazıldan? Yıl meselesinde Toğuz görüşlerinde tamam cevabımız şehir olmadan sonra. Ama bizim Afrika dövüşlerinde de olmuş ama. Biraz, Afrika dövüşlerinde de iştirak yani, etmişsin. Biraz isme gelmişti. Ondan sonra kendimi yazdırdım. İyi hadiselerinden sonra. Ve Vatan Muharebesi başlayanda, artık 2. Qarabağ Muharebesi başlayanda çağırdılar seni. Evet. İlk olarak hansı istikamette böyle bir dislokasyon olundu, böyle bir orada yerleşme başladı? Biz orada Hadrut. Hadrut istikametinde. Quru qoşunlarında iştirak eləmişsin, yoxsa hər hansı bir ixtisas? Quru qoşun. Quru qoşunlarında. Və döyüşün belə deyir, ilk günlərindən danışmaq istəyirəm sənələ. Yəni o baş verən döyüşlər, əməliyyatlar haqqında eşitmək istəyirəm. Canlı döyüşün iştirakçısı saxlayın. Canlı döyüşün. Nə var, nə məsələn? Yəni ilk döyüşə nə vaxt daxil oldunuz belə deyir? Ayın üstündən girdi. Təhlibi yanında qaldı. Daxil oldunuz. Və ilk döyüşdən başlayandan sonra hansı istiqamətdə ilərlədiniz? Hadrut istiqamətində. Hadrut istiqamətində ilərlədiniz. Orada da fəaliyyətin olub, döyüş fəaliyyətin olub. Bax, əhval-ruhiyyə necə idi əskərlərimizlə kollektiv arasında? Hər bir şey yaxşı. Yaxşı idi. Bir çətinliyi, bir narahatçılığınız yox idi. Təminatınız necə idi? Qida təminatınız. Hər bir şey yaxşı idi. Bildiyimiz qədər mülki əhalimiz, xalqımız da canlıdırdık əskərlərimizin yanına getsin, onlara nəsə bir köməkli eləsin. Yəqin ki, sizə bu xəbəri və yaxud onları göndərdikləri gəlib çatdı. Bəli, çatacaqmış. Və hamımızın ürəyi, içi mən qarışıq, cəhrədə idi. Biz maksimum çalışırdıq ki, yaxından izləyirik bu hadisələri. Bax, yaralanmağın necə baş verdi, bu hadisə necə oldu? Qırmızı bacaq istiqamətində idi, Xankəndi istiqamətində. Ən ağır döyüşlərin getdiyi yer, bəli? Ən ağır döyüşlərin getdiyi yerdən düşmənim, mənimsinə düş gəldim. Minatan idi, yoxsa artilleri, başqa artilleri? D-30'dan filan. Yəqin. Mərmin yanıla düşdü də, belə deyək. 6 metrdən 5 metrdən tədqiqəm. Yaxın məsafədə olub. Hansı tərəflərindən belə deyək, qolundan yaralanmışsan, daha sonra hansı qabırğalar. Qabırğalarından yaralanmışsan və ayağın mən bilmirəm. Ayağın baxsın. İndi özünü necə hiss edirsən? Yaxşıdır, şükürlər, hər şey. İlk yaralananda kimsə nə kömək elədi, buradan çıxmağa, aparmağa belə deyək? Həkim vardı, gizir. Adı yapmadan sıxı, dəkik. Əskər ulaşım vardı. Ulaşım vardı. Atlar yazdılar onu. Kömək elədilər, gətirdilər səni. Göz basanda artıq qospitalda. Necə davranırdılar səninlə qospitalda, həkimlə? Hər bir şey yaxşı. Maksimum sizinə maraqlanır. Bax, belə bir sual verim də sənə Kərim. Digər müsahibələrimizdə də bu sualı vermişəm. Ümumiyyətlə, qazi olmaq, vətən uğrunda döyüşmək, belə deyir, canlı vermək, can almaq, və düşmənlə göz-gözə birbaşa təmasda müharibədə iştirak eləmək necə bir hissdir, ümumilikdə bir hansı təzahürü doğurur səndə? Bir sözlə, fəxri. Fəxri edirsən. Necə qarşıladılar kəndə gələnlər, yadıra gəlir? Yaxşı, yəqin ki, o kadrları qeydə almışsınız, bir lehtə alıblar. Yəqin ki, qeydə alıblar. Qeydə alıblar. Mülki həyatda nə ilə məşğulsan? Musiqiçi. Musiqiçisən, hansı alətdə? Klarnet ifaçısı. Klarnet ifaçısısan. İnşallah yəqin ki, bundan sonra da fəaliyyəti düzələndən sonra davam edə bilərsin. Yox, inanmam da, çəkdim, amma istərdim, amma çəkdim məsələn. Həkimlər nə deyirlər, tam sağlayacaqsın, kömək edirlər, dövlət tam təminat verir. Xalqımıza müraciətin nədir, nə demək istəyərsən? Allah hamdamıza eləsin, inşallah hər şey yaxşı olur. Allah şəhətlərimizi bərabə edirəsin, vətən olunca şəhər olunca tamısın. Ağlıma gələrdi, bax, 5 ay əvvəl, 6 ay əvvəl ki, belə bir vətən müharibəsi olacaq, 2-ci Qarabağ savaşı olacaq və sən orada iştirak edəcəksin. Ağlıma gəlirdi.
isteyirdim. Yok isteyelim diyen yani, maçı yani istemezdim. Yani, Üreve dalmıştı. Ama Üreve dalmıştı da maç olurdu. Onun da olmalıydı. Allah sana kismet eder. Öyle. Var dövüş yoldaşlarından şehit olan, seninle bir yerde dövüşenlerden mesela şehit olan. Bildiğin kadar mesela bir neferi çıkartmasan dövüş meydanına yaralı, yaralı. Öyle bir hal olur. Yazıla gelmiş. Bir gerçek dinleyip çekirsen. Hal hazırda mülki hayata adaptasyon dövrünü çekilir. Uygunlaşabilirsen artık. Aynen şey. Bu, biz kadrlara bakırdık, bizim əskərlərimiz necə taşın torbağı üstüne yatırdılar. Yağışlı havada, qarlı havada, soyuqda. Çətin idi, hə? O çətinlik... Çətin de olsa, yani, olmalı idi. Şərəfli idi. Vətən yolunda geçmişiz, hər bir şey razı idi. Olmalı idi, hər bir şey. Dövüş texnikalarımızın fəaliyyəti var idi, sənin olduğun istiqamətdə. Təchizatımız necə idi? Hər bir şey yaxşı idi, hər bir şey. Düşmənlə müqayisədə, düşməndə hansı çatışmazlıqlar var idi? Ümumiyyətlə, düşməndə necə dövüş? Heç nə yox idi. Qırmızı bazar bizim bildiyimiz qədər ən ağır döyüşlərin, ən aktiv, yaxın təmas döyüşləri deyirlər də. Əl və yaxa döyüşlərin getdiyi istiqamət idi. Ən yaxında belə deyə düşməni nə qədər məsafədə görmüşsən canlı? Ən yaxını evdə. Nə qədər? Evdə. Evdə? Ha, tək idi, onda görmüşsən. Yaxınlar. Hə, tək daxil olduz evə. Gördüyünüz yəni saniyə tekmək deyirik. Vurduz onu. Gəbərdik. Məhv elədiniz. Özün, öz nəticəm təqribi yadındadır, məsələn, yaxın təmasda yəqin ki, uzaq təmasda bilirik ki, dəqiq bilmirsən neçə nəfər məhv eləmirsən. Amma yaxın təmasda bilmirəm, təqribən neçə nəfər düşmən əsgərini məhv eləmirsən. Dəqiq bilmirsən. Bir qədər bu yaralar, insanda bir qədər narahatçılıqlar yaradır, çətinliklər yaradır. Olmalıdır da, təqribən. Bundan sonra necə düşünürsən, mülki həyatda hansı fəaliyyətlə məşğul olacaqsan? O var da düşünürsən. Düşündüğün tək şey artıq belə deyək, qisasımızın alınmasıdır, torbanlarımızın geri qayıtmasıdır və düşmənə son sözün nədir, sonuncu sualındır. Nə oldu başım? Təşəkkür edirik Kərim, səmimi münasibətə görə, səmimi söhbətə görə, səni də çox yormayar. Təşəkkürümüzü bildiririk, fəxrimizsiz. Var olasın. Sağ olun.